paradigm məsələsi var. O nədir? Lüt ətsabalılar, bu yarı çılpaqlar çıxardıblar ora. Vətən qan tökən bir millətin, şəhid verən bir millətin təmsilçisi yarı çılpaq qızlardır. Ola bizim bizlik deyirlər. O bayrağı da qaldırmasınlar orada ola. Neytral bir şey qaldırsınlar. O şəhidlərin təmsilçisi deyirlər ola. Arkadaş biz o yallını gördünüz de bir yallı da getdi. O yallını bizim cıdır düzünde əskərlərimiz eləyir. İgidlərimiz eləyir. Bir de orası burası açıq kızda olmazsa bayrağı da əllərində belə saxlayan bunlar. Abi sən o bayrağa görə oradasan. Və kimdir bunun rəhbəri? Hara baxır? Bu kime mesajdır? Bu nəyə mesajdır? Mənə lazım deyil. Kardeş Avropa məni sevən deyil. İlham Əliyev demədi ki biz hansı Avropa inteqrasiya eləyik? Kişi ilə kişinin evləndiyi. Qadınla qadının evləndiyi, dəyərlərə hörmət olunmayan. Yəni iqtidarın özünün fəaliyyətində baxırsınız ki, uyğunsuzluqlar var. Məsəl üçün deyək, İlham Əliyevlə Mehriban Əliyeva gedirlər hansısa işğaldan azad olmuş əraziyə. Birinci ara gedirlər. Həmin yerin məscidinə. Ayaqlarını soyunurlar, Quran bağışlayırlar, başlarını örtürlər, dua eləyirlər. Düz mesajdır da bu. Yəni siyasətçilərin hər addımı bir mesajdır. Yaxşı qardaş, burada sən məscidə gedirsən, milli dəyərlərindən fəxr eləyirsən və bununla uyğun çıxışlar eləyirsən, bu tərəfdən də yarı çılpaq adamlar gedir Eurovision'da bizi təmsil edir. Kimdir onlar? Biz müsəlman türk dövlət, bizim qadın obrazı olardı Ləman xanım. Yox əlbəttə. Yəni bizim qadın obrazımız o 44 günlük müharibədə o həyat yoldaşını, həyat yoldaşını və qardaşını iki şəhid verən qadınlar, iki oğlunu bastıran anadır. Bəli. Yəni o bu üstünə qısa bir müddət kimi kimə? Bizdə bu dəqiqə baxın, o şəhidlər qədər qəhrəmanlığı olan o şəhidlərin anaları, yoldaşları, bacılarıdır. Onlara bir abidə qoyaq. Gəlin bax mən təklif edirəm. Mən demişəm təkrar edirəm burada. Azərbaycan qadınına bir abidə qoyaq. Bu Nizami metrosunun yanında biri var, Kəlağayın atı. O da bilmirəm mən soyunmaq nə vaxtdan azadlıq olub, qardaş. Yox, o indi Kəlağayın o birisi elə deyil. Çadralı qadına təqqirdaq. Çadralı qadın azad deyil. Bu zamanda bizi çadranın altında demək ki, Sovetin təbliğatı indi bizə təbliğat ola bilməz. Bizdə çadralı da bizim anamız bacımızdır, çadrasız da anamız bacımızdır. Düzdür ya, amma elə yox da, elə ətcəbalılar yox, lüt filanlar yox. Heç bilmirəm kimdir. Biz dəyməsinlər, azad qadın heykəlində dəyməsinlər. Amma bu qadın heykəlində də etirazımız yoxdur. Bir qadın heykəli. Baxın. Əskər anası, şəhid anası, şəhid yoldaşı, şəhid bacısı bir heykəl qoyulmalıdır bu. Və baxın, bizi elə insanlar, biz Eurovision'da nəyi təbliğ edirik Ləman xanım? Biz niyə getmişik Eurovision'a? Məsələn, bu Eurovision'ın mahiyyəti nədir? Yəni, bunun yaradılma məqsədi millətlərin bir-birlərinə mədəniyyət mübadiləsi. Məsələn, biz baxırıq ki, bugün Avropanı, məsəl üçün, 250 milyon insan və yaxud da daha çox 300 milyon insan oturacaq, biz Azərbaycan bayrağı altında onlara nəsə təqdim eləyəcəyik. Düzdür? Niyə milli musiqi alətlərimizi təqdim etmirik, milli geyimlərimizi təqdim etmirik? Məsəl üçün, müxtəlif kompozisiyalarda. Niyə Qarabağın bizim olduğundan bağlı indi orada siyasi mesajlar birbaşa verilməsi qadağan, amma bəzi şuuraltı mesajlar verilə bilər. Keçmişimizə, tariximizə, şəhidlərimizə çox mesajlar verilə bilər. Də düzdür ya, yox. Butamız təbliğ oluna bilər. Baxın, biz bugün orada tarı, kamanı, sazı, digər bizim balabanı filan təbliğ eləmədiyimiz üçün dünyada ermənilərə uduzuruq. Amma biz gedirik mənim alətimdir. Biz gedirik Avropalılar bizə baxır deyir ha, bunlar nə yaman lüt gəliblər. Qardaş, orada ən lüt geyinənlərdən biri bizimkidir. Görün heç Rusiyadan gedənlər elə geyinmişdi. Digər Avropa dövləri. Ən lütlər bizdədir. Qardaş, bu nədir? Biz elə olmaz axı. Ya buna bir əncam çəksinlər. Mən burdan yəni çox qəzəbliyəm əslində o bayrağı olan indi mən burada dilmə də gətirmək istəmirəm. Bayrağı ayaqlarının altına bu olmaz ya belə. Qardaş o bayrağa görə oğlanlar sosial şəbəkələrdəsində mən o şəkilləri döşlərinin üzərində şəhid oldular. Gözlərini yumdular o bayrağa görə ki sən onu əgər bayrağı hara qoyacağını bilməyən qızın orada nə işi var ümumiyyətlə? Sən həyəcanlı olub bayrağı itirirsənsə, sən nə üzürsən, nə itin azıb sənin orada? Kim göndərib bunu? Kim Ümumiyyətli o xanım. Bu Eurovision komissiyasıdır, komitəsidir, komissiyası nəyidirsə biz çıxsın hesabat versin də. Lazım deyil mi? Mataxari ilə Azərbaycan bayrağı yerlənsin orada. Sarı xatundan yerlənsin. Bizim birinci Qarabağ müharibəsindəki o igid qadın qəhrəmanlarımız var ya, onlarla yerlənsin bizim bayraqlarımız. Bizim ən qədər milli qəhrəman qadınlarımız var, fəxr elədiyimiz analarımız var, düzdür? Düz, əlbəttə. Yox, haqlısınız, mən bu məsələdə heç nə deyə bilmərəm. Əslində, mən düşünürdüm ki, bu Eurovision ümumiyyətlə deyəsən, heç bu il olasın. Heç yersizdir, bizə də lazım da deyil əslində. Yer də yox oydu bu dəqiqə, amma İngilizcə, baxın, azıb,
Azərbaycanı təmsil edən müğənni gedir orada mahnı oxuyur. Azərbaycanda oturan 10 milyonun əhalinin 9 milyonu başa düşmür o nə deyir. Şəxsən mən başa düşmürəm. Mən niyə ingiliscə öyrənməliyəm? Öz nümayəndə heyətimin oxuduğu musiqini başa düşmək üçün qardaş. Mən niyə öyrənməliyəm onu? Heç görmürsüz ingilis gəlsin Azərbaycanda hansısa yarışda iştirak eləyəndə Azərbaycanca oxusun. O da keçən evvel demir da Xarı Bülbül festivalında filan qədər filan qədər 89'unda filan adamlar iştirak. Hansı gəlib Azərbaycanca mahnı oxuyur? Hər söz dilində gəlir də. Fikirləşin fransız gəlib burada bizə muğam oxuyur. Fransızda deyirsən qardaş muğamı qoy qırağa bizdə alim qasımı var. Öz mədəniyyəti göstər. Yəni onların belə çıxmasın bizim o xanımın adını da bilmirəm nədir. Ondan qat qat yaxşı oxuyan müğənniləri var da. Onlar oxuyur da onu, sən özümüzünkünü oxu, öz mədəniyyətimizi, öz geyim tərzimizi göstər. Nə lazımdır bu düşüblər, fəxirlə də matəxari imiş, nə imiş?